Salam dəyərli izləyicilər, sabit tarif əlavə bir maliyyə yükü yaradırmı? Yəni əlavə ödəniş varmı? Çünki bir müddət öncə iqtisadçı Natiq Cəfərli, həmçinin də Əli Məsimli bu barədə danışmışdı və bildirmişdi ki, vətəndaş ödəmədiyi, daha doğrusu işlətmədiyi enerjinin haqqını ödəməməlidir və bu videonu paylaşa bilərsiniz. Deputat Vüqar Bayramov bildirib ki, sabit tarif mənzil sahibi olan və onu istifadə edən vətəndaşlarımız üçün əlavə heç bir maliyyə yükü yaratmır. 2006-cı ildən başlayaraq 3 milyon 627 min mülkiyyət hüququ dövlət tərəfindən qeydiyyata alınıb. Bura mənzillər, fərdi yaşayış, bağ evi və digər əmlaklar daxildir və deputatın sözlərinə görə rəsmi statistika təsdiq edir ki, qeydiyyata alınan mənzil və fərdi yaşayış evlərinin böyük əksəriyyəti bir mülkiyyətçi üzrədir və istifadə olunur və deputatın fikrincə bu layihənin fiskal tərəfi ondan ibarətdir ki, kommunal xidmətləri təchiz edən qurumlar yaşayış binalarına dək ümumi şəbəkəni qururlar. Yəni, hər hansı əlavə xərcdən söhbət getmir, ancaq bir müddət öncə iqtisadçı ekspert Natiq Cəfərli isə bildirmişdi ki, bu təxminən vətəndaşın cibindən əlavə 20% artıq vəsaitin çıxmağına səbəb olacaq. İndi adam bilmir sözün açığı kimə inansın. Çünki deputat Əli Məsimli də elə Natiq Cəfərli tərzində oxşar bir açıqlama ilə çıxış eləmişdi, amma Vüqar Bayramov isə bu açıqlamaları təkzib edir.